highest-grossing British documentary of all time. Film üçün yaxşı ssenari, beynəlxalq səviyyədə möhtəşəm komanda, çəkiliş üçün gözəl məkanlar və güclü çəkiliş heyəti var. Bu layihə bizim üçün sonsuz dostluq mənbəyi oldu. Filmin aktyor heyətinə Adam Bakri, Maria Valverde, Ricardo Samarico, Humayun Ershardi, Fəxrəddin Manafov, Assad Buab, Numan Akar və Halit Ərgənç daxildir. Energy to the... Fevralın 24-dən etibarən Azərbaycanın şah əsəri olan Əli və Nino romanı əsasında eyni adlı filmin çəkilişlərinə başlanılacaq. Bu səbəbdən də Heydər Əliyev mərkəzində Əli və Nino filminin yaradıcı heyəti ilə mətbuat konfransı keçirildi. Toplantıda filmin icraçı prodüseri Heydər Əliyev fondunun vitse prezidenti Leyla Əliyeva da iştirak etdi. Mən çox sevinirəm ki, biz bu səyahətin sonunda məhz bu layihənin həyata keçməsinə nail olduq. Hər birinizi Bakıda görməkdən çox məmnunam və çox şadam ki, biz Əli və Nino kimi gözəl, epik bir məhəbbət hekayəsinin bugün filmə çevrilməsində iştirak edirik. Bəli, film uğur qazanacaq. Əlimdən gələni edəcəyim ki, uğurlu bir layihə olsun. Əsas qəhrəmanı yaradacaq Adam Bakrinin gənc və istedadlı olması barədə 2 il əvvəl Kanda olarkən eşitmişdim. Mənim sualım filmin icraçı prodüseri Leyla xanım Əliyevaya. Bu əsərin ideyasının ekranlaşdırılması planlaşdırıldı. Niyə məhz Əli və Nino əsəri? Mən Əli və Nino əsərini dəfələrlə oxumuşam və onu ilk dəfə oxuyanda hiss etdiyim həyəcan indiyə dək yadımdadır. Bu roman əsas itibarilə Azərbaycan müstəqilliyinin nə qədər vacib olmasını əks etdirir. Və mən çox şadam ki, film məhz Bakının küçələrində, İçəri şəhərdə, Opera Balet Teatrında, Qobustanda, Xınalıq dağlarında çəkiləcək. Bir neçə aydır ki, biz Bakıdayıq. Layihənin sonunda bu ölkəni tərk etmək bizim üçün çətin olacaq. Biz artıq bu ölkəyə çox öyrəşmişik. Mən əsəri oxudum və çox xoşuma gəldi. Mənim üçün Nino obrazını canlandırmaq çox böyük bir şərəfdir. İşimiz çox məhsuldardır. Görüşün sonunda xarici qonaqlarla xatirə şəkli çəkdirildi. Gər İsmail qızı, Vüqar Xanlarov, ATV Xəbər.